Rusiyanın müxalif liderlərindən olan siyasətçi Boris Nemetsov artıq torpağa tapşırıldı, lakin onun müəmmalı qətli hələ də bəzi fərziyyələri ortaya qoyur. Rusiyanın paytaxtı Moskva şəhərində Sakharov Hüquq Müdafiə Mərkəzində bir neçə gün öncə qətl olunmuş Rusiyanın tanınmış siyasətçisi Boris Nemetsovla veda mərasimi keçirildi. 4 saat çəkən mərasimdən sonra Boris Nemetsov Troyekrov qəbristanında dəfn edildi. Fevral ayının axırıncı günü Rusiyanın tanınmış siyasətçisi Boris Nemitsov Moskva şəhərinin mərkəzində Moskvaretski körpüsünün üstündə güllənlə nəhəq qətil olundu. Qatil Nemitsovun bel nahiyəsindən 6 güllə vurub hadisə yerindən qaçmışdır. Qət zamanı Nemitsovun yanında əslən Ukraynanın paytaxtı Kiyev şəhərindən olan 25 yaşlı bir xanım var idi. Belə bir tanınmış müxalifət nümayəndəsinin qətli Rusiyada və xüsusən də Moskva şəhərində böyük əks-sada doğurdu. Vukastel barədə kütləvi informasiya vasitələri və müxtəlif siyasətçilər tərəfindən fərqli mülahizələr səsləndi. Müxalifətin qabaqcıllarından olduğu üçün müxalifət nümayəndələri səbir etmədən Nemtsovun iqtidar tərəfindən ləğv edildiyi fərziyyəsini irəli sürdü. İktidar elçisi Nemitsovun qətlini Rusiyada daxili sabitliyi pozmağa və aranı qarışdırmağa yönəlmiş bir provokasiya olduğunu dilə gətirdi. Bu provokasiyanın hal-hazırda Rusiya ilə gərginlik yaşayan Qərb dünyası tərəfindən təşkil olunduğu istisna olunmur. Ruskuma həbs orqanlarında çalışan istintaq mütəxəssisləri isə qətlin qısqançlıq, şəxsi münasibətlər və biznes rəqabəti zəmininə ola bildiyini də nəzərdən qaçırmadı. Ölkə prezidenti Vladimir Putin isə qətillə yetirilmiş siyasi xadimin yaşlı anasına hökman qatilləri tapacağını və qanlı sui-qəsdin cavabsız qalmayacağını söz verdi. Siyasətçini son mənzilə yola salmaq üçün 600-dən çox insan Toriyekrov qəbristanına cəm oldu. Onların sırasında tanınmış siyasət və elm xadimləri, dövlət məmurları və media nümayəndələri var idi. Xəyalma əzzin Səhər Beynəlxalq Televiziyası, Moskva